Azərbaycan Avropa hərəkətinin sədri Ramin Hacıyev həbs olunub. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, Ramin Hacıyev Baş Prokurorluğun İstintaq İdarəsində istintaq olunan cinayət işi üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. O, Almaniyadan deportasiya olunan Azərbaycan vətəndaşlarının ifadə əsasında həbs olunub.